Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi avtobus zolaqları ilə bağlı sürücülərə müraciət edib, paytaxt ərazisində ictimai nəqliyyatın fasiləsiz və təhlükəsiz hərəkətini təmin etmək məqsədiyle sürücülərdən avtobus zolaqlarının tələblərinə ciddi şəkildə riayət etmək xahiş olunur. Hər bir sürücü bilməlidir ki, təyinatı üzrə öz zolağı ilə hərəkət etməyib avtobus zolağına daxil olduqda, bu əməl İnzibati Xətalar Məcəlləsinin 327-ci maddəsinin 1-ci bəndinə uyğun olaraq, yəni nişanın tələbinin pozulması kimi qiymətləndirilməklə 40 manat məbləğində cərimə nəzərdə tutulur. Qayda pozuntularının aşkarlanması paytaxtın küçə və prospektlərində əsasən xüsusi texniki vasitələrlə avtomatik rejimdə tətbiq olunur. Lakin bir sıra hərəkətin sıx olduğu küçə və prospektlərdə əməkdaşlarımız yerində də bu növ tədbirlərin həyata keçirilməsi üçün lazımi addımları atır.